İyunun 13-də Quba rayonunda iki az yaşlının elektrik cəryanı vurması nəticəsində birinin ölməsi, digərinin isə xəsarət alması ilə bağlı rayon prokurorluğuna məlumat daxil olub. Bu barədə Quba rayon prokurorluğundan məlumat verilib. Prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meydə baxış keçirilib. Digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. İlkin araşdırmalarla müəyyən edilib ki, elektrik xəttinin naqilinə toxunmaları nəticəsində 2008-ci il təvəllüdlü Polad Fərhadov aldığı xəsarətlərdən həyatını itirib. Həm yaşadığı Uğur Bayramov isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Faktla bağlı Quba rayon prokurorluğunda Cinayət Məcəlləsinin 314.2 Səhlənkarlıq, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddəsi ilə cinayət işi başlanıb. Hazırda iş üzrə təqsirli şəxsin və ya şəxslərin müəyyən edilərək məsuliyyətə cəlb edilməsi istiqamətində zəruri istintaq tədbirləri davam etdirilir.